Fərid bəy bonjour. Fransız dilində salam. Bəli. Qurban olaram sizin səs tellərinizə. Çox sağ olun Fərid bəy. Siz necəsiz? Neyinirsiniz? Bəyəkləri uzanmışam evdə. Fikirləşirəm ki Fərid bəy bir sözə baxın. Var doğma məktəb, var doğma vətən, var doğma insan. Bəli, bu doğma insan sizsiniz. Onda belə bir sual yaranır ki, bəs siz kimsiniz? Siz bizim hamımızın əlimizi pula çatdıran bir adam. Bəli, o insanlar var ya Fərid bəy, mən baxanda belə pis oluram, öz işinə görə, nəyəsə görə kiməsə yaltaqlıq edib. Xeyr, o bizim kitabımızda yox. Bizdə nə varsa sidr ürəkdəndir. Bəli. Hə bilirəm Fərid bəy, flash kartınız qalmışdı ofisdə, elə mən çıxanda dedilər ki, Fərid bəy deyir, mən onu sizin evə çatdırım. Amma aparmadım ya Fərid bəy, üzürlü sayım. Siz evdə yox idiniz, yoldaşınız tək idi, evdə utandım. Bilirsiniz, əslində utanmıram. Mən sizin ailənizi öz ailəm bilirəm. Dedim bir dən qalxaram sizə kənardan baxanlar deyərlər ki, yoldaşınız evə kişi salıb ona. Yo, üzr. Yo, mən biləm kişi də öl. Yo, mən də ay